belə bir çətin görünən asan suala baxaq. A ədədinin sadə bulunan sayı 8-dir. Biz bilirik ki, natural ədədin sadə bulunan sayını tapmaq üçün üstləri cəmləməliyik. Yəni, n-in üstünə n gələndə 8 eləyir. Natural bölənlərinin sayı 24-dür. Natural bölənlərin sayının tapılması qaydasına əsasən üstləri bir vahid artırırıq və bunları bir-birinə vuracaq. Bu olacaq 24. n-n fərqini deyir tapın. Təbii ki, biz bunu sistem tənliyi şəklində həll edək. Bunu buna vuraq. n-i 1-ə vuraq. n-i 1-ə vuraq. n-i 1-ə vuraq. 1. Bərabər olacaq 24-ə. Və buradan da n plus n-in yerinə 8 yazaq. Onda olacaq n plus 8 plus 1 bərabər olacaq 24-ə. n bərabər olacaq 24 minus 9-u digər bərabərliyin digər tərəfinə atacaq olacaq -9. Buradan da n bərabər olacaq 15-ə. Əgər n 15-dirsə və n plus n də 8-dirsə, təbii ki, bu 3 ilə 5-dir də. Biri 3-dür, biri 5-dir. İndi fərq eləməz n 5-dir ya n 5-dir. Tutaq ki, n 3-dür, n də 5-dir. Çünki modulda fərq eləməyəcək. Modulda 3 çıxılsın 5 və yaxud da 5 çıxılsın 3 -2 və müsbət 2 modulu elə müsbət 2-yə bərabər olacaq.